Bismillahirrahmanirrahim. İnna fətəhna ləkə fəthan mubinə. Ali məqamlı müqəddəs rəhbər, İslam inqilabının rəhbəri Həzrəti Ayətullahül Uzma Seyyid Əli Xameneyi cənabları. Salamun aleykum və rəhmətullahi və bərəkatuh. Zat-ı alilərinizə və İran xalqına 12 günlük müharibədə uca məqamlı komandirlər, dəyərli alimlər, eləcə də dinc əhalidən olan insanların şəhadəti münasibəti ilə başsağlığı veririk. Eyni zamanda sizi və İran xalqını dünya istikbarının əsas simaları olan ABŞ və Siyonist İsrail rejimi üzərində əldə etdiyiniz tarixi və strateji qələbə münasibəti ilə İlahi Rəng Təşkilatı adından səmimi qəlbdən təbrik edirik. Bu müqəddəs zəfər haqq ilə batil arasında əsrlərlə davam edən mübarizənin bir parlaq mərhələsidir. Qələbə yalnız siyasi və hərbi sahədə deyil, eyni zamanda mənəvi, əxlaqi və ideoloji cəbhədə də İslamın üstünlüyünü və müqavimət ruhunun bəşəriyyət üçün nə qədər həyat verici olduğunu sübuta yetirdi. Biz inanırıq ki, bu tarixi nailiyyət sizin müdrik və ilahi yönlü rəhbərliyinizin, İmam Xomeyni məktəbinə sadiqliyinizin, vəhyə əsaslanan baxış tərzinizin və düşmən tanıma mövzusundakı strateji uzaqgörənliyinizin bir bəhrəsidir. Bu qələbə İslam dünyasının və bütün məzlumların ruhuna güc və ruhiyyə verdi. Zat-ı alinizin rəhbərliyi altında müqavimət cəbhəsinin qəhrəmanları İran xalqı, Fələstin, Yəmən, Suriya, İraq və Livandakı mücahidlər öz canları, qürurları və şəhadət eşqləri ilə İslam ümmətinin izzətini qorudular. Biz İlahi Rəng Təşkilatı olaraq bu şərəfli yolun davamçıları olduğumuzu bildirir və bu mübarək zəfəri dünya istikbarı qarşısında haqqın bir daha qalib gəldiyinin aydın nişanəsi kimi dəyərləndiririk. Uca Allahdan zat-ı aliniz üçün can sağlığı, uzun ömür, izzət və rəhbərlikdə bərəkət diləyir. İmam Zamanın zuhuruna zəmin yaradan bu ali hərəkatda sizi daim qələbə çalaraq irəliləyən bir bayraqdar olaraq arzu edirik. Ən dərin ehtiram və dualarla İlahi Rəng Təşkilatı adından 28 iyun 2025-ci il.